Dünen keçirilen oyunlardan sonra İspanya Kuboku turnirinde artık mükafata iddialı 8 komanda kalıp geride ki azarkeşler bu defa erken El Clasico'nun şahidi olmayacaklar. Çünkü ezeli rakipler yalnız finalda yüze gelebilirler. Əvəzində yarım finalda Madrid derbisi olabilir. Bütün bu ihtimallar barədə indi baxacağımız sujetdə. İspanya Kral Kubokunun növbəti mərhələyə adlanan klublar müəyyənləşib. 83 komandanın iştirakı ilə startı verilən yarışda artıq 8 klub baş mükafat uğrunda mübarizəsini davam etdirir. Və təbii ki, burada favoritlər dəyişilməz olaraq qalır. Real Madrid, Barcelona, Atletico Madrid turnirin qalibi olmağa ən əsas namizədlərdəndir. Lakin çağrı mövsümündə vəziyyət bir qədər fərqli görünür. Odur ki, sonda qalib adını hər hansı sürpriz komanda qazansa, yəqin bu heç kəsə təəccüb doğurmayacaq. Məsələn, Atletico Madrid Atletico Bilbao cütündə orta bablardan hesab olunan Atletico'nun mərhələ adlaması möcüzə hesab olunmamalıdır. Turnirin son qalibi olan Atletico Madrid'in isə cari mövsümdəki çıxışı yalnız xoş sözlərə layiqdir. Hətta bəzi mütəxəssislərin fikrincə Madrid təmsilçisi hazırda Avropada ən baxımlı futbol sərgiləyən komandadır. Argentinalı mütəxəssis Diego Simeone'nin gəlişindən sonra klubda gedən işlər, seçilən düzgün yol Atletico Madrid'in bu səviyyəyə gəlib çıxmasına səbəb oldu. Necə deyərlər, döyüşü bir taktika ilə udmaq olar, lakin müharibəni strategiya ilə qazananlar ifadəsini Atletico'nun hazırki çıxışına aid etmək olar. Məhz bunun nəticəsidir ki, Atletico həm La Liga'da, həm Kral Kubok yarışında, habelə UEFA Çeybola Ligasında da inanılır irəliyir. Hər üç turnirdə isə yüksək səviyyədə mübarizə aparmaq üçün təcrübəli futbolçuların çoxluğu ilə yanaşı, güclü, zəngin heyətin olması da vacibdir. Hazırki vəziyyətdə Simeone üçün artıq seçim etmək vaxtıdır desək, yanılmarıq. Komanda La Liga'da nəhayət ki, uzun fasilədən sonra çempionluq həsrətinə son qoya bilər. Klub bu məqsədinə çatmaq üçün digər yarışları diqqətini azalda bilər. Lakin digər tərəfdən, Atletico'nun Copa del Rey'i ən az qazanan klub olmasını da nəzərə alsaq, vəziyyət bir qədər fərqli ola bilər. Paytaxt təmsilçisinin rəqibi Atletico Bilbao isə, əksinə, kuboku ən çox qazanan iki klubdan biridir. Turnirin Copa del Rey, tərcümədə Kral Kuboku adlandırılması, başqa sözlə vaxtı ilə İspanya Kralının icazəsi və tapşırığı ilə keçirilməsi, Bas klubunun bu turnirə xüsusi istək və həvəslə hazırlaşmasına səbəb olur. Elə maraq üçün Atletico'nun analoji yarışın 23 dəfə ən güclüsü olmasını göstərmək kifayət edir. Amma qazanılan son uğurdan nə az nə çox, düz 30 il keçir. Yəni, əvvəldə qeyd etdiyimiz kimi, bu mövsümdə Atletico Bilbao'nun baş mükafatı qazanması sürpriz ola bilər. Basqaların Avrokuboklarda iştirak etməməsi də onların bu baxımdan imkanlarını çoxaldır. Real Madrid, yəni Kral klubu kimi tanınan komandada 111 illik tarixə malik olan Copa del Rey'i əldə etmək üçün səy göstərəcək. Baxmayaraq ki, finala gedən yolda çox güclü rəqiblər var. Hətta futbol azarkeşləri turnirin yarım finalında Madrid derbisini izləyə bilərlər. Təbii ki, bunun üçün ilk növbədə Atletico Madrid Bilbao sərhədini keçməlidir. Yarandığı vaxtdan etibarən qarşısına nəinki Tirana'nın yarımadasında və Avropada, bütün dünyada bir nömrə olmağı məqsəd qoyan Kral Kubu, əlbəttə ki, çox qədim tarixə sığınan yarışın 111-ci ilində çempion olaraq bütün Real Madrid sevərlərə gözəl hədiyyə etmək istəyir. Kral Kubunun əbədi və əzəli rəqibi olan Barcelona'nın vəziyyəti isə digər komandalarla müqayisədə bir qədər fərqli görünür. Futbolda son illərdə rəqib və prinsipiallıq anlayışını daha çox bildirən bu komandaların bir-birlərinə düşmən kəsilmələrinin səbəbləri sırasında siyasi hadisələrlə yanaşı məhz Copa del Rey turnirində göstərmək olar. Finala gedən yolda daha bir bas klubu Real Sociedad'ı saymasaq, Kataloniyalıları gücünə görə nisbətən zəif rəqiblər gözləyir. San Sebastianlılar da böyük ehtimalla yarın finala bəskəni artıq təmin ediblər. Bu cür fikirləşməyə isə Real Sociedad'ın Racing ilə qarşılaşmalı olduğu bizə əsas verir. Belə ki, Santander Racing'i hazırda nəinki La Liga, heç gücünə görə İspanyanın ikinci liqası sayılan Segunda'da belə çıxış etmir. Başqa sözlə, yarın finalda görünə biləcək Barcelona Real Sociedad cütü marağına görə heç də digərlərindən geri qalmaya bilər. Barcelona'dan söz düşmüşkən, bir faktı vurulamaq lazımdır ki, Katalonya klubu Kral klubunun ən çox qalibi olur. Bir əsrdən çox keçirilən turnirdə Barcelona 26 dəfə çempionluğunu bayram edir. Sonuncu dəfə 2012-ci ildə titulla yerlənən Barcelona, digər favoritlərdə fərqli olaraq bu dəfə sanki finalın astanasındadır. Hazırda isə hər kəsə artıq bir sual düşündürməyə başlayır. Əgər hadisələr proqnozlara əsasən cərəyan edərsə, növbəti El Clasico Kral Kubokunun həlləci görüşündə olacaqmı?